Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. 6 Kasım 2038 Detroit Adam Ol seriyasına devam edirik. Mən Trigintaseptem kanalına baxırsınız. Həmişəki kimi Yes və Alice mesafeli. Niyə mesafeli? Xeyir ola. Qızı qucağımda yatırmışam. Niyə? Bundan artıq yaxınçılıq olar. Görünümü dəyişdir. Saçı kəs. Yeni kifayətlər bul. Kifayət nə dal? Ay, kiyafət. Ay, paltar. Kiyafət. Aha, aç. Deməli, saçımızı doğramağa gedirik. Saçdan əlavə olaraq gedib paltar axtarırıq. Başındakı şeyi çıxara bilirsən bəs. Markus çıxartdığı kimi. Bu bir dənə baxın, müasir dünyada robot androidlər, amma androidlərin yerini tapa bilmirlər. Bir bunun içində GPS tracker qoymayıblar, bilinmir. Və başındakı nədir bu işıq? Bu nə üçündür? Yəni o GPS axtaran şey olsun da, yəni azından. İçində GPS qoşulu olsun. Nə olar ki? Aç görüm bunun arxasında nə var. Aç, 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 aç. Deməli, xatırlat. Bagajı zorlamaq için alet gerekiyor. Aletim var da Türk'ün məsəli zorlamaq için. Deməli, keçen bölüm hatırlayırsınızsa, Alice'i götürdük, uğurladık, getirdik bura. Da doğrusu, gizlendik bura. Burada nədir? İncələ. Ah, xarab robot. Oh, qorxdun mu? Death to Android. Androidlər ölüm. Bu iş. Kimsə Android'ı öldürüb. Niyə? Buna bak gör. Alet zad var oralarda. Evde. Bizim girmek istediğimiz ama girmediğimiz evde. Al. Nerede ki o? Lom. Neyse Alice'i götürdük. Gettik bura. Alice'le bir yerde yattık. Çünkü atasını öldürdük. Aç görüm. Kırarak aç. Aha. Ne var burada? Paltar. Ux, bəxtəmə bax, al görüm paltarı. Gözü görüm, al. Babot kurtkada, köhnə də olsa. Saçı kəs. Uy da, bu temada bax, saçı necə kəsəcəyik? Gözü görüm, nə var, mahalleyi kontrol et, görünümü dəyişdir. Gözü görüm, nətər hardan kəsək, şişə zat tapmaq lazım yəqin ki. Bu nədir yerdə? Oku. Detroit bugün say... Qırıl burada. Mən də deyirəm maraqlı nəsə. Nə vaxtsa maraqlı bir şey olacaq bunun içində. Bəlkə də var, mən prosto ignore edirəm. Ba o, qayçı. Bəxtə bax. Bu, qayçı. Götür. Aha. Kəs. Bu bir. Ha, özü eləyir, elə bilən mən eləməliyəm. Qaşaq, qaşaq. AX ayarlarını erişiyor. Yeni saç rəngi set. Sarı, beyaz, siyah, bitir. Siyah qaradı, beyaz ağdı, sarı. Mən beyaz istəyirəm. A, B, X, Y, beyaz. Kahve rəngi, sarı, siyah. Siyah necə görünür, gözü görüm. Tıx, köp olun texnologiyasına bak. Yaşıqa qara olsun. Kaldır, nəyə kaldırım? Ah, Markus kimi çıxardır bu da. Pso, GPS tracker budur yəqin. Saç kəsildi və LED çıxarıldı. Pso, adamdan heç bir fərqimiz yoxdur. Gələcək vaxtda sən canı robot android düzət insandan heç bir seçilməsən, yəni heç cür. Sonra onun dərdini çək ki, insanlar şey narazılıq edir robotlarına. Narazılıq edəcək də. Ah, polis, polis bölgədə devre geziyor. Ha, uğraşdıq elədi, bax o magazin sahibi. Əslində bizi uğraşdıq elən, adam az qala soyaq. O, yenə də.
soymadıq da, azından soymadıq. Soymadıq deyə quşlamamalıydı ki, polis oradakı biz buralarda fırlanırıq. Aç. Elə bildim qız gedib bir anlıq. Qız oyanır ki, az sən kimsən? Tanımıram səni. Uyandır. Bəlkə biraz yatsın. Onsa başqa seçim yoxdur. Alisa. Az oyan. A, kabus deyildi deməli. Xeyr. Kabus deyildi. Necə hissəyirsən? Çox zor dədəmi öldürmüsən. Üşüyürəm. İndi nağaracaq. Nağara çalıb oynayacaq. Dünən gördüyümüz Android mənə adres verdi. Dedi, orada kömək edəcəklər. Biraz peşkom gedək deyir. Onda gedək deyir. Çıx. Heç şübhəli görünmür də. Yaraşır sənə. Sənə yox amma. Sən lap insana oxşadın. Söz soxmağına bax qızı, it qızı. İnsana oxşadın lap deyir. Getdik. Elə oyunun adı da onu demək istəyir də. Yəni Detroit insan ol, adam ol. Aha. Arxamızda polis var. Connor deyilmi o? Connor'un ağbaşı buradadır. Görəsən bir robota birisinə tutdura bilərik. Onda nətər olacaq? Ətrafda deyər soruşu sual edirlər. Kim nə görüb? Hə, yaxşı xəbər edirsin mənə. Bəs bundan nə verəcək? Heç bir fikrim yoxdur. Hank sıcaq. O, sıcaq imiş, hə? Aramız sıcaqdır kişi ilə. O ilk avtobusa mindi və sonuncu astanovka kimi gəldi. Bunu planlaşdırmamışdı, qorxurdu, impulsiv seçim idi. Android-dən nə qorxusu var? Yox, o deviantdır, deyir. Deviantları emosiyalara rahat eləyə bilər, deyir. Amma nədən məlum deyil, haradadır. Gedəcək bir yer yoxdur. Planlaşdırılmayıb. Diana, nəyə bir dənə fikir verin? Məndə nəsə danışıq səsi daha azdır, nəinki effektlər. Gecə modu nədə? Dala yox. Kulaklı, küçük hoparlör, gecə modu. Yox, varsayılan kulaklıq. Kulaklıq olsun olmağına. Diana, burada mən heç cür ayrıca dəyişə bilmirəm parametrləri. Məndə o qaqaşın səsi daha az gəlir. Yəni, danışıq səsləri daha az gəlir, nəinki oyunun özü. Oyunun özü çox bərk gəlir. İndi bizi görməyəcək də orada elə. Tren qarına ulaş. Qarına, qar nə də? Təhlükə səviyyəsi. Polis fark etmədən geç. Tehditlər və hədəflərinizi görmək üçün tuşuna baxın. Gözdə ala tuşuna. Uy da 50%. Getdik. Saxlanmağa ehtiyacı yoxdur. Gedirik, yolu keçirik. Az Alis gəl. Gəl, gedək tez ol. Al, çox stresli oldu. Gözə görüm. 10%, 10%, 40%. Nəsə çox stresli oldu ya. Qabaqda polis var. Yox, 88 metr o tarafa getməliyəm. Gizlənsəm şübhələnəcəklər də. Hey, bir dəqiqə gözlə. Uy da. Onlar tren tərəfə getdilər, tren stansiyasına. Ah, Connor'a bax. Deyən, necəsə eləyə bilərik, göyə ilişib qaldıq.
Biraz gecikdirək. Mən yolun o bir tərəfinə keçməliyəm. Qırmızı ışıq gözləyirəm. Oy, ayağım ağrıdı. Ayağım ağrıdı. Gözdə təngə nəfəs aldım. Gözləzimə gəlim. Deyən onlar bizi nətər tutdu? Gizlənmişdi axı. Nəsə çox tez tutdular bizi. Xoşuma gəlmədi. Oyun özü ikinci şansda vermir. Durub görəsən mal kimi baxsaq, gecikdirmiş olur. Yəni nəsə geç o tərəfdədirlər deyir. A. Yəni nə save-də yaddan çıxdı elə bil. Fora verdim də tez gedin. Fora verdim amıqlar, fora. Aha. Aha. Ah, der. İçinə poğa elədi şeyə bax. Gözlə, hara qalxsan. Xilas elədi bizi gördü Sank. Qoymadı özümüzü öldürək. Bilmirəm dayı. Ayda, çox pis oldu. Buranı çox yaxşı oynamadıq. Amma məncə çox zəif oynadıq bunu. Fikir ver. Kara və Alice otobanı qaç. Uyda, buna baxın. Günə qədim seçim eləmədik. Kaçarkən. Bir dənə baxın, bir dənə. Bu heç. Aşağıdakı şeyi boş verin. Bu elə bil başqa yerlərdə qalsaydı keçərli olardı. Və gördünüz, buradan gəldi. Polis ipucu yox. Polisin ipucu yoxdur. Gəldi. Kara və Alice sokaqda. Polis tarafından fark edildin. Ə, içinə bəhməz. Bax, fark edilmədən çox rahat şəkildə gedə bilərdik, bax. Qaçdıq. Connor Karay kovalar. Bilindən son konumlarına doğru koş. Parklamana çox... Park. Parmaqlıqlara çox gec ulaş. Tez ulaşsaydıq, başqa sonluq olardı. Yəqin ki, orada Connor'a seçim verə bilərdik ki, bunları sat ya yox. Dayı, bilmirəm, düz elədim ya yox. Getdik. Aha, məlumata görə CyberLife-ın xüsusi Android detektivi var polislərdə zırt-pırt. Markusa bax, özünü adam kimi aparır. Mənə elə gəlir ki, Markus bütün poxa qatacaq bu oyunda. Niyə sevirəyəm elə damı? Çox profesional aparır özünü. Nə oldu? Azad ola biləcəyimiz yer var. Yerihonu tap. Yerihon nədir? Yerihon. Sembolə bak. Yerihon bu nədir? Nəsə qəribə işarədir. Grafiti bul. Yəni grafiti bulmağına bulalım da. Bu da grafiti almaq. Qəpiniz olmaz. Oğraşdı robotam. Qəpim yoxdur. Pul para yoxdur. Yəni bu... O tərəf yox. Yaxşı. Bulunacaq simvollər. Bu simvol istəyir də. İpucu güncəlləndi. Aha. Heç şaşırmadım. Grafiti bul. Nəyə şaşırmadım? Nəsə televizor nəsə boş-boş danışılır. Bu nədir burada? Jurnal. Jurnalı nə edirəm? Hər dəfə gəlib oxuyuram. İçində normal bir şey olmur. Ciddi bir şey olmur. Sonrakı grafitiyi axtaraq gəl. İnsanlar arasında, insanların arasına qarış. Aa, deyir ki, insanlarla bir yerdə düş qalx. Məntiqlidir, özümüzü insan kimi aparırıq ona görə. Burası nəcə aparatur azad bizi robot olduğumuzu temanı tutmur. Ya Androidləri buraxırsınız, sırf təhlükəsizliyini də nəzərə alın da insanların. Buna GPS qoşun, buna uzaqdan komanda qoşun. Nə bilim, aparatlar qoşun çöldə robotun insanları fərqləndirmək olsun. Bu nədir, konuş. Yeri hangi yerini bilirsən? Aha, bu axmaq tupoy robotlardandır. Gözüyorum, nəsə var başqa. Mən
mümkün qədər detallı oynamağa çalışacağam. Halbuki bundan əvvəl çox pis oynadım. Nəsə, əvvəlki bir dənə bölüm idi də, nəsə hələ təzə iş sinirik də, başa düşürsünüz, hələ irəlidədir vaxtımız. Tak, ipucu bu bir. Bu bir, ikincisi ardadır, ikincisi. İkincisi də bir tane orada. Bu elə bir QR kod kimidir də. Aha, ora nədir? Grafiti, ulduzlar. Dən ulduzlar, ulduzları mən hardan tapım sənə? Keç damıq yolu. İmin oradan keçməlisən elə. Bıy, Azərbaycanda yaşamırsan axı, Markus, yadıma düşdü. İminli peşəxoddan keçməlisən. Yan, o, ah, vəsə tapdım qrafisini. Budur mu? Hə, bax işarəni görürsüz, odur qrafisini tapdım. Keç, qaç. Dayı çox da türlə demiş umurumda. İki dənə işarə, bu bir. Bunu araşdır. İkinci işarə hardadır? İkinci işarə. Hə, təbii ki, burada. Vəsə. Bu nədir? Robotlar çox olan şəkil. Aha, robotlar çox olan şəkil. Bilmirəm, dayı qabaqda da yoxsa arxada? Polis maşını xoşuma gəlmədi. Qəpiyiniz olmaz deyir. Nə, bıh burdaymış heç. Yaxşı ki oyun onu göstərdi mənə, yoxsa heç baxmadan gedirdik qabağa. O bir. İkinci işarə hardadır? Bu iki. Üçüncüsünü də tapdım, bu da üç. Belirsiz simvol, bilirsiniz niyə belirsiz simvoldur? O bir tərəfə keçməliyəm. O tərəfdə taxta var, simvolun yarısını örtüb. Aha. Bu kodu elə bil ancaq robotlar oxuya bilir. Görsəz taxta örtüb, bu taxtanı götürürük belə. İyi oxuyuruq simvolu. Oxudamıq simvolu, ay sağ ol. İpucu güncəlləndi də, başa düşdüz. Aha, yeki arvat simvolu, gözü görüm buralarda nəsə var, oxunacaq. Yox, heç nə yox. Yeki arvat simvolu hardadır, hə, bu tane. Akulo, bir dənə də yeki arvat. Burada neçə dənədir? 3 dənə. 3 dənə, hə, bu birincini tapdım. Oğraşlara bax, gör harada gizlədiblər. Bu iki. Üçüncü sani. Tapamayacağım, bax üçüncüsünü. Bəlkə də burada gözümün qabağında deyə görmürəm. Bu deyil. Yox. Buralarda bir yerdə deyil. Bu çətin oldu, bax. Bu çətin oldu, baba, bu çətin oldu. Hanı üçüncü simbol? Deyəsən o tərəfdədir o. Çatıya gidən bir yol bu. Gözdə çatı şeydir də, kırış elə. Kırış ya hardan çıxa bilərəm? Maşınların üstündən. Ah, xarab robot. Niyə? Nə olub, amıq sənə? Yəqin o robotlara ölüm şeyi bu androidin də sonuna gəlib çatıb. Deyən gözü görürüm o çatıya nətər çıxaq. Çatıya gedən bir yol bul. Bu nədir? Hərəkət etdir. Ah, vəsə başa düşdüm. Vəsə başa düşdüm. Özümüzə buradan yer yol cəldirik. Çıxa bilək yuxarı. Tırman. Oba, Assassin's Creed. Aha, sonuncu işarə buradaymış. Ha, bu da buradaymış. Mən deyirəm, mən niyə tapamıram? Elə biləm, kör olmuşam bir anlıq. Aha, bir dənə də qrafici. Qəşək, yaxşı gizlədiblər. Ön yapım. Aa, əvvəlcədən təhlil edir. Başa düşdüm.
Rotada ön izləmə yapmaq için RT tuşunu kullanın. Aha, belə eləyir. Buradan tullansa hesabla çatıram ha. Başlat. Oba! Bu konkret Assassin's Creed oldu ki. Baxma da robotsan, gələcək deyil. İstəsən 10 saniyənin içində bütün Assassin's Creed'in bölümlərini keçə bilərsən beynində. Çox rahatdır məncə. Buradan belə yol yoxdur, amma bu tərəfdən yol var. Gözdə görüm, aşağıya atla. Sparkle City. Qığılcım şəhər. Yaxşı, bu bir. Bu bir. Aa, ikinci ana, bu burada ikincisi. Bax, yaxşı ki şey kursor tutdu, yoxsa gözdən qaçırmışdım onu. Üçüncüsü də yəqin buralarda bir yerdədir də. Burası hələ kitabmamış. Ay, ta burada. Bu hara göndərir bizi? Aha, binanın içi. Dağılmış bir bina. Yəqin ki buranın içidir. Ön yapım. Nəyə ön yapırsan, yenə planlaşdırsan ha, necə çıxarsan. Buradan belə çıxdım, buradan belə yuxarı. Nəsə xırt elədi. Yaxşı alamət oxşamır. Bu nədir? Məncə bu daha təhlükəsiz yoldur. Belə elədik. Aa, çox yüksək olur. Yox, yox, geri çəkilirik. Geri çəkilirik buradan. Hesabla. Çox zor bir şeydir ha. Fikirləşən insan belə şey bacarır. Əvvəlcədən planla. Pişiklər bacarır. Fikir verirsiniz də pişiklər yüksəkliyə tullanmaqdan əvvəl biraz durur belə ölçür. Arxasını belə oynadır biraz. Bir də qabağı arxaya əyilir, sonra hoppanır. Hesablamalar eləyir. Markus kimi. İndən sonra bilərsiniz, bilmirsinizsə. Sonrakı grafiti burada dağılmış divarın yanında nəsə bir, məncə burdadır bax. Fırra baxışı. Bu da baba buradır. Davay. Bir zədənə. Dəm burada. Aha, buradan başqa bir dənə grafiti deyən. Bu da buradır da. Çək. Markus getdi, haralara girdi. Basıb öldürməsinlər səni Markus burada. Belə yuxarı. Bəh, mənzərəli yerə bax. İndi kim qarşılayacaq bizi burada? Köhnə gəmi. Yeriho. Köhnəlmiş gəmi. Bizi bura göndərdilər. Semvollər bulundu. Təknəyə ulaş. Yerihoya yol tap. Yaman mı deyir? Yerihoya gedən yolu izlə. Buralarda nəsə var? Yox. Ancaq Yerihoya gedən yol. Başım. Ay. Qorxdum Şu, qaldız yolsuz. Bə, nağarım? Nağarım bəs? Bildim o, qırılmağına qırıldı, qırılmağına onu tutdum. Buradan hara gedim bəs? Şu, evə? Ya, geri qayıtmaq. Bəlkə buralarla zaten bir yerdən. Hə, atla. Düz gəldim. Hoppan. Heyx, Markus. Lazımdır sənə bu dağılmış gəmiyə getmək. Yeriho. Qəribədi. Amma qəşək gəmidir. Bax, Titanic boydadır. Burası nəcəbsə sakitçilikdir. Çıx görüm bura, tırman.
Kırıldı bak, kırıldı bak. Yok ya, kırılmadı, kaldı. Belki bunu bura gönderen adam aşağıdaki teleni koyup ki ölüb eləyər. Baxma da insan olsa gəlsə o yeri tapsa ölərdi orada. Biz indi robotuq da, biz hissiyatımız güclüdür də, yəni bizim reaksiyamız güclüdür, atla. Konkret Assassin's Creed'dən kompya alıblar hər şeyi, bax fikir verin. Sıçrayışı falan. Tut. Tuttum. Tırman. Tırman Markus, tırman. Tırman amıq, tırman. Getdik. LT ats. Ayda, səhv sallamayın, yenə LT soldu. Bak, belə, belə. Biz gəminin içinə düşdük, suyun altından. Necə yani tutmadım mən? Burada nəsə var, gəmiyi kəşf et, görmənin bir yolunu bul. Görmə nədir? Görmüsən amıq, androidsə nə yəsən? Qara... Ay da... müasir texnologiyalar, məzələni sizdən. Androidin gecə görünüşü yoxdur bununla... Gecə baxa görmür android. Xiyarsız əsiz. Və müasir texnologiyalar, nə oldu elə su intellektə çatlanacaq gücünüz? Bak, sol tərəf var, bir də bura. Konkret gülməli vəziyyətdir də fikirləşir. Müasir android amma gecə görünüşü yoxdur yəni. Adi lampa ilə şeylə bu işıqla işləyir. Konkret tema. Bu nəsə qəribədir, xoşuma gəlmədi. LT aç görək. Aha, bağlıdır. Mənə də gəlir yoxsa kimsə var orada? Xoşuma gəlmir, çox sakitçilikdir. Heç xoşuma gəlmir. Qoy səs hər ehtimala qarşı aşağı salın, bir neçə risk çıxıb eləyər. Gözə görüm. Ha, burdakı qapını da yoxlayım. Bak. İt. İt nədir? Allah, it özün sən. Hə, it hələ deməkdir. Vsyo, bu oldu mənim otağım. Oku. Təzə robot. Ha, karadır ki bu. Android firarda kaçak makine camdəndə paniye nədən oldu? Ha, bu bizi ki, bizim haqqında oxuyur. Bunu oxu görüm. Android fırarda kaçak mahni makine AX nəsə qoy yerinə. Təptəzə jurnal var. Təptəzə jurnal varsa deməli burada kimsə var. Bu nə yazıb burada məndə? Gemiyi kəşf et. Yaxşı. Kəşfiyyata çıxmışıq da gedək işinə. O otaq mənim xoşuma gəldi. Mən orada qalmaq istəyirəm onlar. Gözlə, bu tərəf doludur. Bu tərəf. Yoxsa... Ay sənin ananı! Xoşuma gəlmir də. Bak, qorxu oyunu oynayırsansa, bilirsən ki, qorxu oyundur. Burada gözləmirsən axı. Əyil. Bu da, sol. Basıq saxla. Düymələri həmişə yerini səhv sallam, təbii ki. Təbii ki, düymələrin yerini səhv sallam. Aç. LT left trigger deməkdir, yəni sol trigger. LB də sol düymə deməkdir. Heç cür yadımda saxlaya bilmirəm. Belə, belə. Amıqlar. Markus baba gəldi, haradasız? Sən çox borçluqdur. O bir dənə qaçan androiddir 100%. O bir dənəsi varsa və məni bura xüsusilə göndəriblərsə ki, burada azadlıq var. Böyük ehtimal burada elə bir yerdir ki, məni kimi... Oy, nə oldu?
Məni kimi başı xarab robotlar hamısı burada məskunlaşır yəqin. Uf. Nə babat dəydi? Bap belədi. Al. Adam olsaydı ölmüşdü. Aha. Dedim də, mənim kimi başı xarab robotlar yığılır burada. Sən kimsən, hə? Yerixoya xoş gəlmişsən. Diyan, hə? O Daniel deyil. Daniel öldü axı. Daniel öldü axı. Başa düşmədim. Daniel öldü. Devam elə. Daniel ölmüşdü axı. Yəni Daniel nə gəzir orada? Ya kopyasıdır? Mən heç nəyi tutmadım, başa düşmədim. Oy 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 deyir. Gözü görüm. Hank, sızaq. Andersonla barış. Küsmüşük ki. Hey Hank. Nəzər gedir işlər? Deyən küsmüşük Hank'la. Barış. Biz nə vardıq ki? Aa, şey söhbətinə görə. İş söhbətinə görə deyəsən. Yadınızda olsun bizi divara dirədi ki, amıq soğ içinə zat. Böyük ihtimal ondan sonra danışmamışıq küsmüş. Да ладно, это другой случай. 100% гарантия, не ошибешься. Тара. Тара. Ne var burada? Bu nədir? C60 sanitari... sanitariya reytingi. Rüksat sürəsi doldu, yenilənmə rədd edildi. Aha, lisensiyası bitib bunu. Bu kimdir? Abdar Pedro. Doğum tarixi nənənənə, işsiz, sabıqa qaydı, yasa dışı kumar, dolandırıcılıq. Aha, bu kimdir? KS Gary, doğum tarixi nə, iş yeri sahibi, adlı sicil, tutuklanmaya direnmə, hijyen yönetiminin ihlalı. Əməli başda antisanitariya ki, burada antisanitariya. Всё-то не лазим, да, башка? Ладно, давай. Вот так-то. Ага, бу бізде нәсе ипузы берді. Эй, пешман алмайсан. Бу бізде нәсе ипузы берді. Мәлумат берді, біз оны пул бердік. Ах, яна. Ну что ты пристал? Сән, не олу бей, нәсе мәннен? Баша шым сән нормал дейді, да? Архамца гәлмә, да, ит кімі. Ха, дейді. Özür dilə. Özür dilə. Прошу простить моё поведение в участке. Öz davranışıma görə özür istəyirəm. Mən istəmirdim sizə kobudluq edəyəm. Uyda. Başa düşürsən, sən indi yaltaqlıq proqramını işə saldın. Cyberlife-də hər şey düşünüblər, amıqlara bax. Пожалуйста. RT Tara. Bu nədir? Büyük boy soda, ananas tutkusu, karbonatlı. Uyda, ürəyim ananas soku istədi. Kalori, su, lipidlər, karbohidratlar, hamburger. Aha, deyəcək ki, antisanitariyadır. Burada niyə yiyirsən? Bircə robotu götür də burdan. Ay, yox, deyir, o arxamca hər yerə gəlir, deyir. Robotu götür burdan, deyir. Məzərən səndə? Gördün mü, deyir? Kumar, kolesterol, arkadaşlar, afiyet olsun. Nuş olsun. Onun baxışına bak, sağ ol deyir. Alışkanlık, kumar. Şu Pedro. İcazəsiz kumarla məşğul olur. Hə. Və siz pul qoydunuz, hə? Hə. Robot təkərə düşdü. Ata yol. Biz deyir yol qovarkən niyə mən buraxmadınız gedeyim? Yox, səni öldürərdilər amıq.
Заполняй потом тонну бумажек, а порчу. Sonra sənəd zat dolduracaqdım, sən niyə öldün falan. Connor haqqında, hank və androidlər. Benim ilgili öyrənmək istədiyiniz bir şey var? Yox təbii ki. Amma bir şey var əslində. Niyə xiyar kimi görünürsən, sən çox qəribə danışırsan. Aa, deyə Cyberlock nəzərə alıb, harmonik inteqrasiya üçün belə təsarlayıb məni. Sual, şəxsi sual vermək olar. Niyə androidlərdən xoşunuz gəlmir? Baxışına bax ki, əl çək damıq. Səbəblərim var, deyir. Aykırlar. Deviantlar haqqında nə istəyirsiniz bilmək, nə bilirəmsə. Hə, deyir, beynimi oxuyursan, davay. Deyir, bəzən proqramın içində mutasiya olur. İnsan emosiyalarını simulasiyası eləyən. Həmən emosiyalar real deyil. Amma bir-birinə zidd olan əmrlər yerinə yetirməyə, yəni hərəkətlər yerinə yetirməyə məcbur eləyir və Android qatıq olur sonra beyni. Ha, deyir, görünür ilə bizdən də çox fərqlənmirsiniz. Daha öncə deviantlarla işləmirsən? Ha, dəhşət Daniel. Bir kaç ay öncə, hə. Qızla bir yerdə qırşadan tullanacaqdı. Qızı xilas elədim, Android yox. В общем, yaxşı iş görmüsən, ha? Yaxşı hazırlaşmısan, ha? İndi haqqımda hər şey bilirsən, ha? Gerçək, yalan söylə, yalan söyləyək. Mən işin kəşfiyyatına başlayam. Aa, hınqdan düşdü! Yox! Yox! Şübhəli bir aykırı olduğuna dair nəsə şey oldu. Bir kas blok uzaqda. Göz açığı iyi olur. Öncə yeməyinizi bitirin. Mənə ehtiyacınız olsa maşındayım, vəbşim. Hank nəsə şübhələndi, ha, xoşuna gəlmədi. Nəsə düzgün cavab vermədim, gerək həqiqəti deməliyəm. Sö, indən sonra Hank ancaq həqiqəti deyirik. Nə oldu, zaryatqan qutardı, üzr istəyirəm. Cyberlife-a raport göndərirdim, aaa. Ha, deyir, liftdə elə qalasın, deyirəm. Yox, gələm. Şübhəyi sorğula. Şübhəliyi sorğula. Bu adam haqqında nə bilirik? Çox az şey. Qonşulardan biri dedi ki, bu mərtəbədə qəribə səslər eşidib. Burada heç kim yaşamır. Quş, quş tüyləri, Columba Livia, Kaya güvərcini, farklı. Господи, если мы будем разбираться с каждым странным звуком, людей не хватит. Aha, deyir, hər belə axmaq şeylərə görə, qəribə şeyləri araşdırsaq, deyir, insan çatmayacaq. В общем, Android bayaq Henka sual verir ki, niyə imkan vermədin tullanım yola? Deyir, xarab eləyəcəydilər, qırılacaqdın orada. Sənə zad dolduracaqdım sonra. Açın, polisdir, Detroit. Qaçdı kimsə. Arxında qal. Aha. Bircə qaçmaq vaxtıdır. Amma qaçmır. Niyə? Buralarda nə var? Heç nə. Burada heçcə nə. Nəsə Henklə aramızı yaxşı qura bilmirik. Henklə səmimi olaq, olduğunu deyək. Nədirsə onu deyək də, yəni bir də gizlətməyək içində. Gizlətdiyi minus verdi. Nəsə Henklin xasiyyətini tuta bilmirəm hələ ki. Aha, quş. Bu nə poxdur, ə? Quşdur da, adam quşsa... Oy da, nə qədər mi quş var, ə? Bu nə dala? Oy da, deyir, iyə bağla. Bu nədir, analiz elə. UFD, araşdır görün bu nədir. UFD, Urban Farm Post dedi, şehrin qalbindəki tarlalar. Bu nədir burada? Poster köşəsi, 100% geri dönüşümlü kağıt, yaxın zamanda hərəkət etdirmişdi. Arxasında nəsə var da görmürsən, ancaq kör görmür onu. Aha, deyir, getdi. Al görün, bu nədir? Hoppa, bu nədir? Sxemlər. Android dilində sxemlər, sən öl. Nəsə tapdın? Bilmirəm.
Xiyar sənə kitab tapdın cibinə qoydun da. Elə bil gündəlikdir. Amma çözə bilmirəm nədir. Ay deyir, çölə çıxmalıyam. Dözə bilmir quşun poxu isinə. Yəni orada 2 dənə ipucu var. Araşdırmalı şeylər daha doğrusu ipucu da deyil. Gözə aç, aç xala deyim ki. Aç görüm yeməyinə var. Şübhə yemiyor. Şübhəli yemir. Aa, robotdur şübhəli ona görə yemir. Bəlkə ona görə. Amma quşları yedirir. Quş görüm amıq burdan. Amma buna şübhəli yabani heyvanları dəyər verir. Aa, heyvanlara dəyər verir. Deməli zooparkda işləyib indiyənə kimi haro android. Belə gülmək üçün dedim, amma təsərsiz axırda elə çıxır. Askeri ceket. Baş hərfləri RT. RT. Baş hərfləri də deyir yəqin ki. Adir adı var, deyir paltarın üstündə. O birinci şeydə baxçada mama deyir necə paltarın üstündə tikir onun kimi. Sürücü bəlgəsi Rupert Travis. Bu saxta kimlikdir. Qəşəy yazından sonra boşuna gəlməmiş. Rupert nə bilim nə RT. Aha burada da 2 dənə nəsə var. Gözdə görürəm. Bak. Bu nədir? Nümunə al. Nümunə. Ay fu. Mavi kan, model VB200. Atanın bu lənət şeylər yoxmu? Aha, şey, çip. Bizdəkindən. LED bio komponent. Devrə dışı bırakılma, nəmnə. Zanlı bir aykırı. Ha, təbii ki Android deyir. İnsan göyərçinlərə dözməzdi insan deyir. Aha, ERA 9 burada da var. ERA 9. Dediklərinə görə ERA 9 bunları azadlığa aparacaq. Yadınızdadır? Bilirsən mənası nədir? ERA 9. 2471 dəfə yazılıb. Ortizin Android'ı da eyni şey eləmişdi bu vanların divarlarında. Bu nə deməkdir onlar üçün? Labirinti oxşur elə bil. İmpulsiv, obesiv, kompulsiv yazılar. Stol, taburetka niyə? Analiz elə görüm. Aha. Bu nədir? Marker. Açılmış keçəli kalem. Hali islah yeni kullanmışdı. Rəng midnight mood. Ala neynirəm rəngini? Məzələn səndən. Tahta taburə. Yaxın zamanda örsənmiş duş dışqısı kalıntıları. Yenidən oluşdur. 100% yuxarı qalxıb. Bax burada taburetin üstündən. Ya yox. Şübhəli yaxın zamanda buradaymış. Yıxılıb. Şübhəli oturma odasına qaçdı. Aa. Qəşək. Deməli hələ də otaqdadır. Burası gizlənib. Analiz elə. Aha. Bu nədir? Sürtünmə izi yeni. Aha. Əl izi. Parmaq izləri yeni. Bu nədir belə? Metal kanca. Yaxın zamanda kırılmış. Yenidən oluşdur görün burada nə baş verib. Android detektiv oldum belədir də. Yəni buna bax. Əməlli başdı hər şey. Bu deməli yuxarıdaymış. Android gəlib ilişib. Girişə tərəf qaçanda. Kamera hərəkət etdirmək üçün sağ çubuğu kullan. Aha. Bura gəlib. Şübhəli gəldiyimizi duymuş. Burada nə var? Stul. Zanlı hələ də buradadır. A, dedim də hələ də evdədir. Elə də mahnı başladı ki, day, altına batır da septim, altına batır. Oha. İçinə pox olmuş deyir, göğərçinlər. Nə gözləsən də, vay, tut onu. Demək ki, mən... A, hoppan. X. Hoppan.
Hoppa. Koçam, koşamıq. Buna bax, Androidlərə bax nə lazımsız şeydir. Daha güvənli, dəngəli, hızlı, amma riskli. Əla nə risk, biz Androiduq, biz risk zat hərrəmirik. Tara, daha güvənli, doğru, amma kalabalıq. Budur kalabalıq, amıq. Mən də deyirəm, ciddi bir kalabalıq yolu olacaq labirint kimi. Tökülmüş də elə. Aha, getdi. Ya yox. Doğrudan ama yavaş, hızlı ama riskli. Biz risk, biz istəyirik risk. Biz risk istəyirik. Neyse, söz səs edim, yaxşı qutardım. Mən sizə dedim axı, biz risk zat hərrəmirik, biz androiduq, biz heç nə olası deyil. Uzaq baş öləcəyik. Restart verəcəklər təzdən. Bir anlıq gözümü yumdum, az qala düyməni qaçırdam da. Oy, bu nə deyir. Konora bax, çox havalı görünür, etirlər demiş, çox epikdir bax. Uy da, necə epikdir şeydir, qaçışdır bu. Nə zor səhnədə. Amma kişi ki, doğrudan amma kalabalıq. Kalabalıqla gedək. Ayda səhv elədim. Ayda səhv elədim, qaçdım. A, ilişdi arasan. Nə oldu ala? Olduğun yerdə qal. Ah, Hank tutdu. Hank! Hank'ı tut. Məcələnsən. İçinə pox, pox. Az qala tutmuşduq. Ay, içinə bəhməz. Mənim səhvim idi. Daha çatmalıydım, daha sürətli olurdum. Mən olmasaydım tutardım. Arkadaş olduq Hank'la. Ləzzət. Zor. Yerini bilirik, taparıq. Connor təkərə düşdü. Ay da bilmən nə qardım. Hey, Connor. Boş ver. Sağ ol deyəmirsən, oğraş, qoca kaftar, sağ ol deyəndə kişi kimi. Dəz sağ ol, Connor, arxamı xilas elədin. Yumuşaq yerimi xilas elədin. Yuva 58% tamamlandı. Save Hank, Hank'ı xilas elə. Hank'ı qurtar. Hank'ı qurtarmamaq variantı yox idi. Başa düşürsə, Hank ürəkdir. Düzdür, nəsə bir travması var görünür. Çünki, bu nədir, günlük bul. Günlük buldum, başqa bir şey də var imiş axtarmalı. Hank ürəkdir. Hank'ın nəsə travması olmasaydı, androidlərə qarşı çox yaxşı davranardı məncə. Yəni, azından neutral davranardı, özü də yaxşı kişidir. Prosta nəsə bir keçmişi var, ağırlı keçmişi var, demir, hələ ki bilmirik. Görürsünüz, androidlərə qarşı nəsə şəxsi bir xoşlamamağı var androidləri. Nəyəsə, amma xilas elədik. Və Hank'la arkadaş olduq. Nə qədər səhvsiz seçimlər eləsək belə, yenə də Hank'la axırda dost olduq. İndən sonra da yəqin ki, artıracaq aramızdakı ilişki, türkü məsəli. Mən sizə burada sağollaşıram. Artıq bir 45 dəqiqədən 50 dəqiqə yaxındır ki, oynayırıq. Sağollaşıram. Like atmağı unutmayın. Rəylərdə yazmağı unutmayın. Videonu izləməyi unutmayın. Növbəti videolarda görüşənə dək.